Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Fövqəladə Hallar Nazirliyinin böhran vəziyyətlərində idarə etmə mərkəzinin Bakı şəhəri Suraxanı rayonu Hövsan qəsəbəsində bir mərtəbəli fərdi yaşayış evində yanğın olması barədə məlumat daxil olub. EFHŞ-dən redaktor Azər verilən məlumata görə Nazirliyin dövlət yanğından mühafizə xidmətinin yanğından mühafizə bölmələri yanğının baş verdiyi əraziyə cəlb olunub. İlkin məlumata əsasən, yanğın yerinin kəşfiyyatı zamanı bir nəfərin meyiti aşkar olunaraq aidiyyatı üzrə təhvil verilib. Hazırda yanğın söndürmə işləri davam etdirilir. Qeyd edilir ki, əlavə məlumat veriləcək.